MSK tərəfindən hazırlanan maarifləndirmə proqramı çərçivəsində növbəti iri miqyaslı layihə olan aşağı seçki komissiyası üçün treninqlərə start verilib. Layihənin MSK üzvləri üçün təşkil olunacaq ikinci mərhələsində seçki dairələri üzrə məntəqə seçki komissiyasının sayını müvafiq olaraq bir həftə fevralın ikisinə dək davam edəcək. Treninqlərin keyfiyyətini artırmaq və səmərliliyini daha da yüksəltmək məqsədi ilə MSK treninq qrupu tərəfindən hazırlanan cədvələ əsasən MSK üzvləri üçün treninqlərində praktik formada və 36 nəfərə dək aşağı seçki komissiyası üzvünün iştirakı ilə kiçik qruplar şəklində keçirilir. Treninqlər zamanı bütün iştirakçılara təlimlərdə istifadə etmək və yaxından tanış olmaq üçün MSK tərəfindən hazırlanan seçki günü üçün yaddaş kitabçası, səs vermənin nəticəsi haqqında protokol nümunəsi, bir sıra zəruri material və vəsaitlər də təqdim olunacaq. Seçkilərin yüksək səviyyədə təşkil olunub azad və ədalətli keçirilməsində olduqca mühüm əhəmiyyət kəsb edən treninq layihəsi ümumilikdə 32 mindən artıq aşağı seçki komissiyası üzvünü əhatə edir. 38 saylı Nizami 2-ci Gəncə Dairə Seçki Komissiyasının sədri Məntiq Cəfərov. Bildiyiniz kimi 24-ü yanvar tarixində Mərkəz Seçki Komissiyasında trenerlər üçün treninq keçirilmişdir. O cümlədən bizim dairənin əməkdaşlarını 2 nəfər həmin treninqlərə dəvət almışlar, orada iştirak etmişlər. Bugünkü tədbir həmin trenerlərin məntəqə seçki komissiyasına deməli gündəliyin təqdim olunması və treninqin gündəliyində olan məsələləri məntəqə seçki komissiyasına çatdırmaqdan ibarətdir. Əsas mövzu seçki günü gedən proseslər haqqında, müstəsna hallar haqqında, səslərin sayılması haqqında və bu kimi seçki gününə aid olan bütün prosesləri məntəqə sədrlərinin diqqətinə çatdırmaqdır.